Kimdə bu nemətlər varsa, Allaha çoxlu şükür etsin. Necə ki, Allah Resulü sallallahu aleyhi və səlləmdən gəlir ki, Mən əsbəhə minkum əminən fi sirbihi, muafin fi cəsədihi, ində huqutu yevmihi, fəkəənnəmə hizət ləhud dünya. Kim öz ailəsində əmin olaraq, bədənində sağlam olaraq və gündəlik yeməyi olaraq sabahlayarsa, sanki ona bütün dünya verilmiş olar. Bu hədis çox mükəmməl bir hədisdir. Və Allah Resulü sallallahu aleyhi və səlləm bizə burada 3 dənə böyük bir neməti sadalayır, sayır. Və deyir ki, ey möminlər, kim özündə ya da öz ailəsində, öz cəmaatında, yaşadığı yerdə əmin olaraq, yəni qorxu olmadan sabahlayarsa, ya da bədənində heç bir xəstəlik olmadan, salamat şəkildə, zahiri və batini baxımdan, hər cəhətdən salamatdır, sabahlayarsa və kimin gündəlik halal, kifayət qədər halal yeməyi olarsa, onun üçün bütün dünya verilmiş olar. Baxın necə mükəmməl bir hədisdir. Çox böyük bir hədisdir ki, hər bir kəs bu nemətləri dərk eləməlidir. Ona görə Mənəvi rahimehullah deyir ki, Allah subhanahu wa ta'ala kimə bu nemətləri cəm edərsə, yəni bədəni afiyet içindədir, qəlbi qorxudan və başqa şeylərdən əmindir və ona gündəlik yaşaması üçün kifayət qədər yeməyi varsa, ailəsi salamatdır və Allah subhanahu wa ta'ala bununla nədir? Onun üçün dünyada olan bütün nemətləri cəm etmiş olar, hansı ki başqasına verməmişdir. Hasil olmuyor başqasına. Və bu baxımdan da həmən günü şükür etməklə keçirməlidir və itaətləri öz itaətlərini nemət verən kəsə, yəni Allah subhanahu ta'ala verdiyi kəsdir ki, nemətlərlə itaətləri ona yönətməlidir. Asiliklə yox və Allah'a zikr etməkdən yorulmadan yox. Əksi nədir? İtaətlərlə, şükür etməklə. Və bu baxımdan da hər bir kəs öz nəfsinə baxsın və Allah subhanahu wa ta'ala'ya çoxlu şükür etsin.